Sən məkin, mən adım Baxram Şəxriyar. Mən DATA-da robototexnika kursunda okuyamam. Mənə birə gəlib ürəyənimə 5 ay oldu və bizənə bugünkü tema LCD modul oldu. Bizə LCD modul bilən həmmə Onidon PlayStation-ını, sensorunu aldıq və ikisini qoşduq. LCD modul, bu üçün deyinərsə, bunu köçədə, məsələn, hər xil dükkanların üstündə, çayxanaların üstündə, şimdi yerlərdə görsəb oladı, hər xil sözlər çıxarıb duradı. Krita, Open, ya ki şu adlarını yazıb qoyadı. Bizə yine PlayStation deyil, joystick bu, şimdi buladı. Ən qlavni isə LCD modul və Arduino. Yenə bizə bulan həmməsini qoşdu. Yenə bizə nə kodumuz, həmməsi. Həmmə xəriflərimiz doğru, simvollarımız doğru oluşu gərək znakla. Vaxtlarımız həmməz dənə-dənə buluşu gərək, bolmasa kodumuz başqa şeyin işliydi. Əgər xərif znaklarını başqasını qoyubərsək, kodumuz vabşəm işləmiydi. Yenə hazır bir də joystickımızını, sensorını on tərəfə bursaq, bizə də data oku mərkəzi xoş gəlibsiz deyən yazı çıxadı. Bu LCD modulda xalan yazılarınızı çıxarsanız da, xalan animasiyalarınızı əsəzləb oladı. Həmməsi öz ərizin fantaziyalarınız bilən çəkərələnən. Bir də 5 ayda bizə köp nərf öyrəndik. Bizə başında Lego Manstorm-dan basadıq. Bu adli Lego əməz. Bundan proqram alasab oladı. Arxilo robotlarını yasasab oladı. Hər bir detallarına qarab öz ərimiz zətədik. Buladan ötüb getdik, keyin bizə mBlock deyən proqramada kodlab başladıq. mBlockda işində nərsələni kodlayadik bizə, hər xil nərsələni zətədik. Keyin bizə üçüncü etap C++ dəsturlaş tələb oldu. Şübələn bizə hər xil kodlan zətəmizin çəlin vaxta buruladı maşin, tezlikləri və köp nərsələni öyrəndik. Matematikada gərəkli boladı, bu 3D printerda gərək boladı. Ustaz aytdı, nə üçün məsə 3D printerda toşi millimetr, santimetrlarını toşi nəticə çıxarək, bu olmasa oxşamayın qalışım üçün. Sizə bilən, baxıram, şəxliyar boldu. Datada görüşkünçə, xayir.